Salam əziz dəyərli izləyicilərimiz, bu gün də sizə yeni gələn xalçalarımızı təqdim edirik. Hal-hazırda görüntüdə gördüyünüz xalçaların ölçüsü 2-nin 3-ədir, yəni eni 2 metrdir, uzunu 3 metrdir. Təbii ki, bu xalçaların daha kiçik və daha da böyük ölçüləri mövcuddur ki, ən balaca ölçüsü 80-in 1,50-yə, yəni eni 80 sant, uzunu 1 metr 50 santı, böyük ölçülər də 3-ün 4-ə, 3-ün 5-ə mövcuddur. Demək, xalçamız çox kifayət qədər keyfiyyətli, sıx toxunuşlu xalçadır, qalındır, yumşaqdır, parıltılıdır və alt kənarları da dərin manjetlərlə təchiz olunmuşdur. Təbii ki, bundan əlavə burada sizə biz oval xalçalarımızı təqdim edirik ki, hal-hazırda görüntüdə gördüyünüz xalçalar, hal-hazırda görüntüdə nümayiş olunan xalçalar 1,50-nin 2,30-adır və bu xalçanın da kiçik və böyük ölçüləri mövcuddur ki, ən böyük ölçüsü hal-hazırda 2-nin 3-ədir, eni 2 metr, uzunu 3 metr. Ətraflı məlumat üçün orada bizim nömrəmiz qeyd olunubdur ki, xatırladım, WhatsApp aktivdir, yaza və yaxud zəng eləyib məlumat ala bilərsiniz və bu arada da sosial şəbəkə ünvanlarımız qeyd olunub ki, oradan da bizi izləyib məlumat ala bilərsiniz.